Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakı Metropoliteni Qıstinin Xalqlar Dostluğu stansiyasında sərnişin vəfat edib. Azsabah.com bu barədə qurumun mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədov məlumat verib. Onun sözlərinə görə Dərnəgül Həzi Aslanov marşrutu üzrə hərəkət edən qatarın maşinistinə bir kişi sərnişinin özünü pis hiss etməsi barədə məlumat verilib. Ətraflı dispetçerə daxil olmuş məlumat əsasında sərnişin Xalqlar Dostluğu stansiyasında düşürülüb, təcili tibbi yardım çağırılıb. Amma onun qatardan düşürülənə qədər dünyasını dəyişdiyi məlum olub.